Dekabrın 27'sinde Xocavənd rayonu ərazisində bir grup erməni silahlısının iştirakı ilə hadisə baş verib. Hadisənin məzmunu barədə, baş verən proseslər barədə, görülən tədbirlər barədə Vaqif dərgahını eşidəcəyik. Cənab Polkovnik, buyurun. Deməli, siz düz qeyd etdiniz. Dekabr ayının 27-sində saat 15:30 radələrində bizim hal-hazırda yerləşdiyimiz ərazidə Xocavənd rayonunun keçmiş Akaku kəndi, indiki Ağdam kəndi ərazisində silahlı, qanunsuz silahlı erməni birləşmələrinin nümayəndələri və ya biz də ehtimal edirik ki, 44 günlük müharibə nəticəsində darmadağın edilmiş erməni silahlı qüvvələrinin pərən-pərən salınmış bəzi silahlıları bizim Azərbaycan ordusunun bu ərazidə yerləşən bölmələrinə hücum cəhdi etmişlər, basqın etmişlər və Azərbaycan ordusunun bölmələri tərəfindən həyata keçirilən tədbirlər nəticəsində, qəti tədbirlər nəticəsində dərhal həmin o qrupun üzvləri 6 nəfər olmuşlar. Onu da qeyd edim ki, onları dərhal qəti surətdə fəaliyyətə keçib onların qarşısını almışlar və 6 nəfərin, həmin o qruplaşmanın üzvlərinin 6-sı da məhv edilmişdi. Təəssüflər oldu ki, bu hadisə nəticəsində bizim şəhidimiz də var, bir nəfər şəhid olubdu və bir nəfər də yaralımız var. Yaralının həyatına heç bir təhlükə yoxdur. O dərhal tibbi müdaxilə edilərək onun həyatı təhlükədən qurtarılıbdır, yəni təhlükəsiz yerə aparılıbdır, hal-hazırda hospitaldadır. Digər hərbi qulluqçumuz isə şəhid olubdur. Müdafiə Nazirinin rəhbərliyi adından onun ailəsinə, yaxınlarına baş sağlığı veririk, Allahdan rəhmət diləyirik və yaralanmıza isə şəfa diləyirik. Müdafiə Nazirliyi bir daha bildirir ki, belə bir hadisələr baş verəcəksə, qəti tədbirlər davam etdiriləcəkdir və ərazidə olan bütün silahlılar, əli silahlı olan ermənilər dərhal məhv ediləcəkdir. Azərbaycan ərazi bütövlüyü tam təmin olunub. Azərbaycan Dağlıq Qarabağ üzərində qanuni hakimiyyətini bərpa eləyib və hələ ki tam şəkildə demək olmaz ki, biz bir mənalı olaraq sülh prosesinin içindəyik. Çünki proseslər gedir, belə deyək, baş verən hadisələrin avtoşoklarını yaşayırıq. Belə bir halda insanlarımızın bundan sonra belə tipli məlumatlara, xüsusilə sosial şəbəkələrdə daha həssas yanaşmaları və yaxud nisbətən soyuqqanlı yanaşmaları üçün nə təklif edərdiniz? Çox sağ olun, Müşahim Əməm. Deməli, mən onu bildirim ki, ərazi çox geniş ərazidir. Təsəvvür edin, ta Füzulidən tutmuş Laçına dək, Şuşanın ətrafından tutmuş Xocavənd ərazisinə kimi böyük bir ərazidir. Və bu ərazidə Azərbaycan ordusu eyni ilə bərabər olaraq silahlı qüvvələrimizin digər qoşun növlərinin və digər bölmələrlə bir yerdə burada təhlükəsizlik tədbirləri keçirilir. Ona görə də bu təhlükəsizlik tədbirləri düşmənin tam təmizlənənə kimi, ərazidən təmizlənənə kimi davam etdiriləcəkdir. Bu hadisələr ehtimal etmirəm ki, sonuncudur. Olacağı halda mən bayaq qeyd etdiyim kimi Müdafiə Nazirliyinin rəhbərliyi bu məsələlərə ciddi qəti tədbirlərin görülməsini tapşırıbdır ordumuz tərəfindən və sosial şəbəkə istifadəçilərinə də müraciət edərək onu demək istəyirəm ki, bu məsələdə daha diqqətli olmalıdırlar. Azərbaycan ordusunun əsgərinin yanında olmalıdırlar və əldə etdiyimiz 44 günlük əldə etdiyimiz qələbəni onlarla bir yerdə, yəni xalqımızla bir yerdə əldə etdiyimiz qələbəni daha da möhkəmləndirməliyik. Azərbaycan ordusunun əskərinə dəstək olmalıdırlar. Təşəkkür edirəm, cənab polkovnik. Azərbaycan Respublikası Müdafiə Nazirliyi Mətbuat Xidmətinin rəhbəri Vaqif Dərgahı ilə dekabrın 27-sində Xocavənd rayonu ərazisində silahlı erməni qrupu tərəfindən baş vermiş hadisə barədə danışırdıq. Hadisə rayonuna Real TV Mir Şahin.